Mədəniyyət xəbərlərini izlədik və mövzu müzakirəmiz davam edəcək. Bu dəfə isə biz məhz mədəniyyət sahəsində, daha dəqiq desəm kino və teatr sahəsindəki vətənpərvərlik mövzusuna toxunacağıq. Studiyamızın qonağı da məncə bu mövzuya yaxın bir insandır, çünki onun yaratdığı obrazlarda da bu öz əksini tapıb və biz çalışacağıq. Bax, bu mövzunu daha çox müzakirə edərək, çünki bu tam yerinə və məqsədə uyğun bir məqamdır. Bəli, Xalq Artisti Məhəmməd Səfa bizim qonağımızdır. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Çox şadıq sizi görməyə. Məhəmməd müəllim, ümumiyyətlə düşünürəm ki, bəzən aktorların taleyində elə bir rol olur ki, o daha sonra onun bütün sənət taleyini müəyyən edir. Və sizin də kinoda təbii ki, rollarınız, obrazlarınız çox olub. Amma mən xüsusilə sizin doludakı komandir rolunu qeyd etmək istəyərdim. Bəli, dolu filmindəki komandir rolunuz bəlkə də elə məhz dolu filminin Qarabağ mövzusunda olması ilə əlaqədardır. Əvvəla icazə verin, mən də öz adımdan bunları sizi salamlayayım, yəni burada dostlarımızı salamlayayım və həqiqətən qeyd edim ki, bugünləri çox qürur verici bir günlər yaşayırıq, bugün tarixi bir günlər yaşayırıq. Mən də bir Azərbaycan vətəndaşı kimi mən fəxr edirəm ki, belə günləri yaşamaq mənə də nəsib olub. Və bugünləri mən bir şeyi də qeyd eləməliyəm. Həqiqətən, mən fəxr edirəm bir vətəndaş kimi, bir mədəniyyətimizin bir daşıyıcısı kimi ki, bugün bizim belə bir Ali Başkomandanımız var, bizim belə bir prezidentimiz var, bugün belə bir modern üsulda qurulmuş, formada qurulmuş bir ordumuz var. Hansı ki, mən bütün varlığımla inanıram ki, bu ordu itirdiyimiz o torpaqların son qarışına qədər qaytaracaq Allahın köməkliyi ilə. Çünki bugünkü ab-havaya əgər nəzər salmış olsaq, bugün uşaqdan tutmuş böyüyə qədər çox qəribədir və çox fərəhləndirici və çox qürur verici anlardır. Ümummilli bir həmrəylik var bugün ölkəmizdə. Ümummilli bir həmrəylik var və hər kəs Ali Başkomandanın ətrafında cəmlənib bir yumruq kimi və hamı küçədə Azərbaycan bayrağına bürünüb və bütün balkonlardan, heyvanlardan bu günləri Azərbaycanın bayrağı dalgalanır və əlbəttə ki, bunları yaşamaq çox fərəhləndiricidir, çox qürur vericidir və deməyə bilmərəm bunu da, amma bu müharibədir. Təbii ki, burada da bizim itkilərimiz var, burada da şəhidlərimiz var. Mən bir daha Allahdan şəhidlərimizə qəni-qəni rəhmət diliyirəm. Onların ailələrinə, babalarına, nənələrinə, atalarına, evlatlarına Allahdan səbir diliyirəm. Allah onlara səbir versin, amma neynəmək olar? Yəni, bu da olmalıdır, müharibədir, bu qaçılmazdır, biz bunu da keçməliyik. Amma bir inam var, mən inanıram və hər birimiz bu günləri bir müsəlləh əsgər kimi bu torpaqların azad olunmasında canımızla, qanımızla hazırıq. Mən də bir mədəniyyət daşıyıcısı kimi bu işin başa çatmasında bütün var yüzümlə hazırım. Məhəmməd müəllim, siz bir vətəndaş kimi indi hal-hazırda öz mövqeyinizi həm də bildirdiniz. İndi biz keçək mübarizə meydanı digər tərəfinə. Mövzumuz məhz kino və teatrlarda mədəniyyət sahəsində olan mübarizədə də Azərbaycanın keyfiyyətli məhsullarla, sənət əsərləri ilə ön planda olmasından söhbət gedir. Düşmən əslində qondarma erməni soyqırımından bağlı olan filmlər hazırlayır. Bəzən belə bədii filmlər edir və ətrafında güclü fantaziyalarla bəzədilmiş. Biz isə indi gəlin baxaq bir az tariximizə. Məsələn, 90-cı illərdə müstəqil Azərbaycanda Qarabağ mövzusunda çəkilən filmlər arasında Fəryada biz bugün həmişə qeyd edirik. Allah rəhmət eləsin. Ceyhun Mirzəyevin həm baş rolda oynadığı, həm də quruluşçu rejissor kimi daxil olduğu bir film. Bugün də Məlik Dadaşovun oradakı gözəl bir obrazı. Ondan sonra arada da bir neçə filmlər çəkildi. 2012-ci ildə sizin də rol aldığınız komandir obrazının yaratdığınız dolu filmi. İndi gəlin, ümumilikdə bir baxaq. Bugün biz nə dərəcədə beynəlxalq arenaya çıxarda biləcəyimiz məhz Qarabağ həqiqlərini özündə ehtiva edən filmlərimiz var? Əlbəttə ki, azdır. Mən deyərdim, azdır. Həqiqətən bu bizim heç olmasa il ərzində mən hesab edirəm ki, biz o arenalara çıxmaq üçün gərək 3 dənə samballı, tutarlı bir filmlər eləyək. Və təbii ki, mən bir məsələni qeyd eləməyə bilmərəm və bu günləri biz müharibə aparırıq. Bu günləri kino ən baxalı bir incəsənət növüdür. Bu günləri bu maliyyə sökənir. Böyük milyonlar tələb eləyən bir, əgər xüsusilə döyüş filmləri biz ortalığa gətirmək istəyiriksə və təbii ki, burada böyük məbləqlərdən söhbət gedir. O pul olmalıdır və Allah qoysa, inşallah artıq mən hesab edirəm ki,
Azərbaycan kinematografiyasının boynuna çox ağır bir yük düşür. Çox, çox sanmalı bir yük düşür bundan sonra. Çünki artıq torpaqlar azad olandan sonra və biz mütləq qələbə filmləri, yeni filmləri çəkməliyik. Təsəvvür edirsiniz, Məmmədən, biz indi torpaqlarımızı azad edəndən sonra o fərəhi, o sevinci biz necə yaşadacaq? Əslində, döyüş və tarixi qəhrəmanlıqla bağlı kifayət qədər filmlərimiz var, Babəklə bağlı olsun, Tədəqqur və s. Amma və tam fərqli bir süjetdə olan artıq filmlər çəkiləcək. Məncə, Oscarlıq sinarilərimiz var hətta. Sadəcə bu işin üzərinə peşəkarları cəlb etmək və bu işlə ciddi şəkildə məşğul olmaq. Əzim, bu günləri mən hesab edirəm ki, bizim çox gözəl rejissorlarımız var. Əlbəttə, bu gün mən hesab edirəm ki, bu gün Azərbaycanda çox gözəl aktor truppası var. Yəni, hər yaşda, hər nəsildə. Yəni, dramatik obrazları layiqincə çatdıra biləcək var mı? Görürsünüz. Cavanların içində və bugün mən universitetlə bağlı olduğuma görə, bugün tələbələrimizin içində çox layiqli, çox ləyaqətli tələbələrimiz var. Mən belə boş düşünürəm, tək çatışmazlıq məsələ büdcədədir, yoxsa? Yox. Çatışmazlıq əsas məsələ müharibədədir, mən belə hesab edirəm. Müharibə bu günləri bizim iqtisadiyyatımızı nə qədər geri salıb, elə deyil. Müharibə bu günləri bizə olmazın yaralar vurub, həqiqətən nə qədər torpaqlarımızı itirmişik. İstər-istəməz biz nə qədər dövlətli bir dövlət olmuş olsaq da, bu bizə təsir eləyir və bu günləri belə deyək də, Azərbaycanda hər hansı bir filmi ortalığa gətirmək üçün bugün kino sahəsi mən hesab edirəm ki, yenidən qurulmalıdır. Bugün o son texnika bugün bura gəlməlidir. Ümumiyyətlə, kino industriyaya çox ciddi bir diqqət edə bilir və hər şey dövlətdən asılı olmalı deyil. Burada özəl yanaşmalarda ayrı-ayrı qurumlar sponsorluq etməlidirlər, peşəkarları cəlb edib kino texnikaları almalıdır. Hamı bu sahəyə xidmət eləməlidir. Yəni, çünki heç kim qaçmamalıdır. Bu, Azərbaycanın mədəniyyətidir, bu, Azərbaycan kinosudur. Məhəmməd bəy, biz daha çox filmdən danışdıq. Bəlkə, biraz teatrada toxunaq. Əlbəttə, bu həqiqətlərin çatdırılması üçün kino daha çox film belə cəlb edici görsənir. Yəni, dünyada hamı baxa bilər, hafta subtitrlar. Teatr bunu kompensasiya elə biləcəkmi səviyyədədir? Mən hesab edirəm ki, biləcək, hər teatrın öz poetikası var, öz funksiyası var və bu günləri akademik teatrdan tutmuş bizim əyalət teatrlarımıza qədər, bu günləri kifayət qədər bu işi görəsi insanlar var və Allah qoysa görürlər də və Allah qoysa görəcəklər də. Allahın köməkliyi ilə qələbəmizi başa vuraq. İnşallah mən hesab edirəm ki, bu işlər hamısı axarı ilə gedəcək. Məhəmməd, bir də bilirsiniz, Məhəmməd bəy, biz serial deyəndə açığı bizim cəmiyyət əvvəllər belə 90-cı illər mühitində biraz məişət mövzusunda sevgimi Braziliya serialları yada düşürdü bəzi. Amma son dövrlərdə çox sevindiricidir. Dramatik seriallar çəkdi. Türkiyədə də, məsələn, mühtəşəm yüzü, tarixi həqiqətləri özündə əks etdirən bir serial gedir, bilirsiniz. Yəni, artıq bu mövzuya da toxunulur. Bu çox gözəl bir şeydir. Sözünün bu məqamında xüsusilə vurgulamaq istəyərdim ki, Azərbaycan televiziyasının efirində də bilirsən ki, bu yaxınlarda artıq Ertuğrul Türkiyə serialı da yayımlanacaq, lisenziyası alınır, artıq dublyaj həyata keçirir. Yəni, biz Türk seriallarından danışırıq. Yəni, biz onlardan danışırıq, amma bizim özümüzün ki. Mən ona demək istəyirəm. Məsələn, tutaq ki, bizim Xalq Cümhuriyyəti dövrü olsun, Müstəqil Azərbaycan dövrü olsun, lap xanlıqlar dövrü olsun. Tutaq ki, sizin elə xanlıqlar dövrünün özündə ehtifa edən hökmdarın taleyi filmindəki obrazınızı da qeyd edə bilər. Yəni, filmlər var. Bu heç. Amma serial formasında, bilirsiniz, tamaşaçılar var ki, hansı ki, ekran qarşısında o serialları gözləyirlər və gənc nəsil nə qədər informasiya əldə etmiş olar, eləmi? Həzim, mən hesab edirəm ki, tarixi mövzuları ortalığa gətirmək üçün və ciddi hazırlaşmaq lazımdır. Ciddi, belə deyək, ora insanlar yığılmalıdır, peşəkar insanlar yığılmalıdır, tarixi bilən insanlar yığılmalıdır. Həqiqətən, çünki bu, məişət mövzusunda çəkilmiş film deyil, bu, çətin filmdir. Yəni, bu istər, belə deyək, naturada çəkiləcək filmlər. Bu, çox bahalı bir janırdır. Yəni, bunu eləmək üçün həqiqətən... Krim, səkadələr, deyimləri, dekorasiya, canlı qüvvə. Yenə də biz gəlib sonda maliyyə sökənirik ki, bizə küllü miqdarda pul lazımdır ki... Məsələn, mən Səfəvilərdə görürəm. O, məsələn, Şahit Mayıl Xətayinin, hələ onlardan tutmuş, hələ bütün dövrümüz özünə əksəbdə. O qədər mövzularımız var. Bugün gör nə qədər şəhidlərimiz var. Allah qəni qəni rəhmət eləsin. Bugün nə qədər milli qəhrəmanlarımız var, hansı ki, onların hər birinin ömrü, həyatı bir bədii filmi bir mövzusudur. Mən bağlı edə bir film etsək. Böyük bir filmin mövzusudur və bunları eləmək üçün, əlbəttə, elə belə başa gəlmir axı. Bura peşəkar insanlar yığılmalıdır. Hər tərəfdən. Həmin peşəkarlardan birisiniz və biz çox şadıq ki, həm təvazökar insansınız, həm peşəkarsınız. Bugün gənc nəslə bir pedagog kimi də siz öz biliklərinizi, təcrübənizi bölüşərək ötürürsünüz. Yer demişkən elə həmin tələbələrə o vətənpərvərlik hislərini necə aşılanmalıdır Məhəmməd bəy? Bizə maraqlıdır həm də bir pedagog olaraq sizin fikirləriniz. Bilirsiniz, bu mən hesab edirəm ki, tələbəyə universitet
skamyalar arkasından başlamalıdır. Bu aileden başlamalıdır. Vətənpərvərlik aileden aşılanmalıdır. Məktəbdə aşılanmalıdır. Ondan sonra gəlir universitetə və təbii ki və bir də bu gərək qanla gəlsin. Və bilirsiniz, nəsil, insanın qanında olmalıdır. Vətən sevgisi. Məncə qələbələr bizi özgüvənə təkan verən əsas amildir. Hər qələbəmiz bizdə bir güc, məğrurluq və fəxarət hissi oyadır. Son hadisələrə qədər gənclərimizin içində, çox insanların qəlbində içində bir belə deyək də bir pessimizm var idi ki, biz qələbə çala bilərik. Bir məğlubiyyət sindromu var idi, amma bu günləri, bu günləri bütün gənclərimiz təsəvvür edə. Hamı döyüşməyə girmək istəyir. Gözəl. Hamı döyüşmək Bəli. İstəyir. Bəli, hər birimiz bir yumruq günü hazırıq. Çox sağ olun, Əmədən. Hər öz sferasında döyüşməli. Bəli, biz də arxa cəfədə döyüşürük. Uğurlar arz edirik sizə. Təşəkkür edirəm. Allah sizi var eləsin. Allah sizi də var eləsin. Çox sağ olun.